Vahid, sorma vətən nədən yaxşıdır? Adı gəlcək könül xəndan göründü. Sonuncu Qarabağ müharibəsinin dillər əzbəri nəğməsi. Bu nəğmənin müəllifi təkcə ədəbiyyatdan deyil, həm də xalqın bağrından qopmuş ustad bir şair. Bəli, düz tapdınız. Əli ağa Vahiddən danışacağıq. Müqəddəs bayrağımızın 3 bucağından müzakirəyə çəkəcək Əli ağa Vahidi. Qonaqlar, İslam bucağında filologiya üzrə fəlsəfə doktoru Firudin Qurbansoy, türkçülük bucağında şair Əvəz Qurbanlı. Firudin müəllim, bir Füzuli şunas kimi sizdən soruşuram həm də. Məhəmməd Füzuli, Seyyid Əzim və bu zəncirin sonuncu halqası, Vahid. Bu konseptdə Vahid necə görsənir? Deyirəm, əhli qələm Vahid əhv edərsə məni, böyük Füzulimizin yadigarı mən özüməm. Hələ Vahid özü demişdi bana. Ama deyim sizə ki, Azərbaycanda Sovet hakimiyyəti qurulanda, hələ ilk günlərində Sovet hökumiyyətinə xoş gəlməyəcək adamların siyasi tərtib olunmuşdu. Başda Firudin bəy Köçərli, axırda da Əliyə Vahid olmaqla heç olmasa bir 50-60 adamın siyasi yazılmışdı ki, bunlar güllələnməlidir. 1914-cü ildə Məhəmməd Əmin Rəsulzadənin redaktəsi ilə çıxan Qurtuluş jurnalında ilk şeiri çap olmuşdu Əliyə Vahidin. İlk qəzəli, qəzəllə gəlmişdi ədəbiyyata. Ondan sonra Dirlik jurnalında, daha sonralarda, məsələn 11-12 belə illərdə, tərcümələri ilə, hətta fars ilə elədiyi tərcümələrlə, sonra müstəqil qəzəlləri ilə də çıxışlar eləyib. Xalqın canına, ruhuna çox bağlı bir insan olduğu üçün, təbii ki, Sovet hakimiyyəti onu bütövlüklə qəbul eləmirdi. Və elə hesab edirdi ki, kibrit çöpləri kimi bir-birinə oxşayan bir cəmiyyətdə Vahid boy sırası ilə fərqlidir. Yəni, ruhi səviyyədə ümumi Sovet konsepsiyasına uyğun gəlmədiyi üçün bunlar təbii ki, çıxdaş olunmalı idi və o siyahı deməli, Nərman Nərmanova təqdim olunanda Nərmanov siyahıya baxıbdır ki, bu siyahını kim tərtib edibsə onun özünü güllələyin. Nərmanov onu elə xilas elədi. Ondan sonra da 37-ci il faciələrindən də Allah-u Teala onu elə müdafiə elə, mühafizə elədi ki, o dediyimiz zəncir həlqələri qırılmasın. Yəni, pünənimizlə keçmişimizlə Əliyə Vahid rabitə idi. Allah Taala dediniz, hifz elədi onu. Mənə elə gəlir, çox dəqiq ifadədir bu. Çünki Vahidin bir mistik tərəfi də var. İkinci Dünya Müharibəsinin bizə filmlə gəlib çatan tərəfi, deyirəm. Bizim Cəbiş müəllim. O çağırsa ellər gedərəm davaya, ol mənə dilbər gedərəm davaya. Bunun da müəllif Əli ağa Vahiddir. Və bizim sonuncu Qarabağ müharibəsinin də bizə çatan gəlib o nəğmə, şair sorma vətən nədən yaxşıdır. Orada Vahiddir də o şair. Vahid sorma nədən vətən yaxşıdır. Hansı ki, onunla başladıq verilişə. Bunun da müəllif Əli ağa Vahiddir. Mistik bir şair idi həm də. Mən istəyərdim biraz da onu mistik tərəfindən danışaq. Deyim sizə də, əvvəla, ümumiyyətlə şair məfhumu nədir? Bu suala Nizami Səmərqəndi Əruzi özünün Çahar Məqalə əsərində cavab verir. Dörd yerə bölünüb əsər, dörd hissədən ibarətdir. Biri də poeziyaya aiddir həmin o əsərin. Bəl. Çox təəssüf olsun ki, Azərbaycanca yoxdur həmin əsər. Deməli, orada şair obrazı, ümumiyyətlə şair necə olmalıdır sualına cavab var. Şair bədahətən söz deməyi mütləq bacarmalıdır, mütləq. Əgər bunu bacarmısa o şair deyil. Şair əzbər şeirlər bilməlidir. Şair əzbər şeir bilməlidir. Minlərlə beyt, minlərlə qəzəl. 17 min beyt o vaxtı. 17 min beyt o. Əzbərində olmalıdır. Yəni, bilirsən sən şairsən. Yəni, sələflərindən, yəni, söhbət öz şeirlərindən getmir, hələ sələflərindən. Özündən yox, təbii ki. Bütün bu parametrlərə Vahid cavab verirdi. Vahid cavab verirdi. Deməli, belə yüngül bir xatirə var. Sizin vaxtınızı, tamaşaçıların da vaxtını almamaq şərtinə qısa edəcəm. Əbülfəz Hüseyni rəhmətliyi danışmışdı. Deyir ki, o vaxtı biz İrandan gəldik. Məndən soruşdular ki, hara daxil olmaq istəyirsən, hansı ali məktəbə. Mən dedim ki, ədəbiyyatçı olmaq istəyirəm. Universitetin filologiya fakültəsinə düzəltdilər imtahansız. O vaxt gələnlərə imtahan yox idi. Xülasə,
Mən deyir, yataqxanada qalırdım. Sübh tezdən durdum ki, dərsə gəlim, gördüm bir 20 adam dayanıb hələ əl üz yumağa, bir təxminən bir 30 adam da çaydan qaynatmağa. Xülasa 3-cü dərsin əvvəlində gəldim, çatdım dərsə. Dedilər ki, dekan çağırdı ki, aya bilməz, niyə belə gecikirsən? Mən də qayıtdım ki, bəs növbə belədir də, yataqxanada adam çoxdur. Çatdıra bilmirəm. Deyir, onda get kirayə ev tut. O daha yaxın olsun da. O da deyir ki, baxım da, bir axtar-axtar gəldim Sovet küçəsində, hamamın yanında, indiki heç hamam da yoxdur, indi o dəyişib də, həmin küçələr də dəyişib. Bir balaca bir otaq mənə kirayə verdilər, müəyyən bir məbləğdə. Xülasa deyir, mən deyir, 3 aydır qalıram, yadımdan da çıxıb ki, ev kirayəsi vermək lazımdır. Ev yesi, deməli, mən səhər dərsə getmək istəyəndə deyir ki, aya bilfəz, mən kasıb adamam da, bu otağı sənə kirayə verdim ki, sən onun müqabilində mənə ev kirayəsi verəsən. Belə olmaz axı, sən niyə ev kirayəsi vermişsən? Dedi ki, mən dedim ki, valla pulum yoxdur. Qaydı ki, cəhənnəmə ki, yoxdur. Bu cəhənnəmə ki, yoxdur, deyir, mənə elə pis təsir elədi ki, fikirləşdim, doğrudan da bu da kasıb adamdır da, buna pul vermək lazımdır. Həmin ev yiyəsi özü də peşman oldu bu sözdən, amma daha sözü deyib də. Qabağdan da Əliya Vahid tramvay dayanacağına tərəf gedirdi. Biz də tramvaya minib aşağı düşəcəkdik. Dedi, bax, Əliya Vahiddir, sən də ədəbiyyatçısan. Bax, o kişi ilə deyişə bilsin, mən bütün, demək, sənin borc xərcüyü hamısını ödəyəcəm və səndən də heç nə təmənna eləməyəcəm. Amma deyişə bilməsə daha idi, şərtimi şərtdir də. Amma deyişə bilsin, səndən pul alan köpək oğludur. O sözü deyir, olduğu kimi dedi. Mən də gözlədim, tramvay dayandı. Axırıncı deməli, qapısından cəmaat minmək istəyəndə gördülər Vahidi. Vahidə dedilər, buyur. Vahid minən kimi pəncərə tərəfdə əyləşdi. Yanında da bir boş yer var. Mən də deyir, tez özümü saldım içəri, oturdum Vahidin yanında. Xülasa qapı açıldı, cəmaat doldu. Qapı açıldı da, cəmaat doldu. Tramvay hərəkət eləmək istəyəndə mən də baxıram Vahidə ki, bu kişi ilə necə deyişim də, birdən söz necə tapım. Vahid də gördü ki, buna tərəf baxıram, üzünü çöndərdi pəncərə, heç mənə tərəf baxmadı. Hamı Vahidə baxırdı da, Vahid daha buna öyrəşmişdi. Biri gördüm ki, ayağıma bir dənə ayaq deydi, baxıram ki, ev yiyəsidir. Ayağı ilə belə vurdu ayağıma ki, ara körsən, görmürsən, qız uşağı ayaq üstə dayanıbsan, oturmursan. Bakıda ədəbsizlik sayılardı ki, qız uşağı ayaq üstə dayansın, kişi xeylağı otursun. Mən də daha gördüm, məqamdır. O saat dedim ki, eşqi bağında gərək sərv əyaq üstə dura. Vahid də deyir, elə bir ki, dünəndən bu misraya hazır imiş. Pəncərdən baxa-baxa, belə üzünü mənə tərəf çövrə-çövrə dedi ki, bülbül-i qəmzədə də şahı budaq üstə dura. Ha? Deyişmə alındı da. Ətrafdakılar da tez əhatə elədilər ki, Vahid deyişir burada. İndi o deyir, mən deyirəm, o deyir, mən deyirəm, heç bilmirəm ki, neçə dəyə keçdi. Qafiyələr də var da, axırı A-la qutaran, A-ğı hərfləri ilə qutaran xeyli söz var. Zülfü darağ üstə. Hə, bax, nə bilim, çağ filan, qafiyələr çoxdur. Xülasa deyir, deyişirik, mən də bilmirəm ki, bir dayanacaq getmişik, üç dayanacaq keçmişik. Fərqində də öyrəm də, deyirik də. Axırda deyir, Vahid yekunlaşdırdı ki, biz nə qədər söhbət elədik, hamısı deyir, uçdu, getdi, kəş ki, bunlar hamısı varaq üstə dura. Yəni, bu ilə daha yekunlaşdı. İndi baxıram, gözücü baxıram ki, ev yiyəsi uçur, həyat elə bil ki, qazandı bu bizim deyişməmizdə. Bir də Vahid məndə soruşdu ki, sənin nə gözəl təbin var, amma buranın adamına oxşamırsan, təbrizlisən, danışığından təbriz ləhçəsi hiss elədim. Dedim ki, həli təbrizdənəm, Şəhriyarı tanıyırsan, Şəhriyar mənim əmmi oğludur. Necə sənin əmin oğludur, hə? Sən fars dilini bilirsən, mən məktəbi farsı qutarmışam. Hara gedirsən indi? Bəs dərsə gedirəm. Dərs əyib yoxdur, yubanar, gəl məyinə gedək. Bir ev yiyəsi ilə xudafisləşdi, gəldi, deməli, indiki Nizami bağının yanında dayanacağı vardı, akademiyanın
yanında düşdük. Getdik, orada mətbuat evi vardı, nəşriyyat vardı. Qalxdıq 3-cü mərtəbədə şöbəyə. Qapını açdı, Vahid müəllim gəlmişsiniz, xoş gəlmişsiniz falan. Qayıtdı ki, siz mənə çox şeirlər vermişsiniz, mən çatdıra bilmirəm. Və bu oğlan məndən də istedadlıdır, məndən də savadlıdır. Fars dilini də ana dili kimi bilir, Vahidin Şəhriyarın da əmsi oğludur. Tanış edirsiniz. Həmin vaxtda Vahid yəqin Füzulini tərcümə edirmiş. Yaxaqanı ya Füzuli idi bu. Dəqiq mənə demədi nədir? Rəhmətli Əbülfəz Hüseyni ilə bizim dostluğumuz var idi. Mən o vaxtda aspiranturaya daxil olmuşdum. Söhbət eləməyə xoşlayırdı. Yəni bu belə bir xatirəni o danışdı. Xülasə mənə deyir götürüb 3 dənə şeir verdi ki, yaxşı ala bunları tərcümə elə. Sonra baxaq da keyfiyyətinə baxaq. Mən də gəldim dərsə, bir dərs keçmişdi artıq. Hələ dərsdə müəllim danışa-danışa mən bu üç şeirin üçünü də tərcümə elədim Azərbaycan dilinə. Fasilədə apardım ki, ala. Baxdı, ala sən bunu indi tərcümə elədin. Hə. Nə gözəl, çıxartdı kitab verdi ki, gələ. Mənə o saatli qonorar da verdilər. O vaxtı hər bir tərcüməyə, tərcümənin hər misrasına 1 manat pul verirdilər. Orijinal şeirin bir misrasına 5 köpük verirdilər. Xalq şairinə 15 köpüyü verirlər bir sözə görə, bir misraya görə. Bir misraya görə, deməli, taksa 5 köpüyü idi qanara. Xalq şairinin 10 qəpiklik hörməti oradan gəlir. Obrusuna da xalq şairinə də 15 köpüyü verirlər. Amma tərcüməçiyə bir misraya 1 manat verirlər. Bu hesabla deyir, bir aydan sonra mənə bir xeyli qanarar yazdılar. O qədər çox pul verdilər ki, mən bilmirəm bu pulu neyim deyim. Getdim qəşəyin bazarlıq elədim. Və üstə gəl, nə qədər ki, borcum vardı, artıqlaması ilə də qoydum zərfin içinə, iri səbətin içində bazarlığı gətirdim. Deyir, bu nədir, ay Əbülfəz? Deyir, necə yəni, daha neçə müddətdir sizin ələ süfrəzi ilə qidalanıram da. Mən də gətirmişəm ki, mən də bir sizin bir süfrəzi əlavə eləyim. Deyirlər ki, yaxşı eləmişsən, sən də bizim uşağımızsan. Yaxşı, bu nə zərfdir? Deyir, necə, bəs ev kirayəsi də. Bir belə çox qaşqabaq salladı evyəsi. Sən Vahidlə deyişdin, mən sənin sözünü yüksək qiymətləndirirəm ki, sən söz adamsan. Əvəz bəy, bəli. Vahidi xalqa sevdirən nə idi? Yəni bu təkcə, belə deyək, əruzun, qəzəlin sadələşdirilməsi və yaxud da ki, digər... Bu deyildi. Burada başqa bizim bilmədiyimiz nəsə var. Əlbəttə, yəni bir çox amillər var ki, Vahidin bir obraz kimi Azərbaycan ədəbiyyatı tarixində həm öz yerini tutması, həm də xalqın nəzərində bir sevimli şair obrazı yaraması. Gəlin açıq danışaq. Bəli. Vahidi dissident hesab eləmək olar, yoxsa yox? Dissident yox, dissident deməyək. Bax, birinci şəxsiyyətlərdən danışanda mütləq həmin dövrü nəzərə almaq lazımdır. Biz baxaq o dövrü nəzərə alıb deyil. Bəli, bəli. Həmin dövrə biraz əvvəldən baxaq. Nə var idi onda? Molla Nəsrəddinçi bir cərəyan var idi. Sadə dildə yazan satirik şairlər var idi. Sabir İnqilabı Sətirə Məktəbi var idi. Və bunun ardınca bəllidir, yəni Vahid özü də etiraf eləyir. Qəzəli Füzulidən, satiranı Sabirdən qidalanmış bir şair kimi. Amma bunu danmaq olmaz ki, Vahid öz dövründə doğrudan da Əbdülxalq Yusifin ona verdiyi Vahid təxəllüsünə layiq idi. Çünki elə bir fövqəladə bir təb sahibi idi ki, o dil rəvanlığı, dil səlisliyi seçilirdi başqa şairlərdən. Amma burada, dediyim kimi, bax, Kefli İskəndər obrazı var idi Mollası, yadınızda da. Yəni, Kefli İskəndər obrazı o vaxt Molla Nəsrəddin jurnalı bilirsiniz, yəni bütün şərqə yayılmışdı az qala. Və insanların da, xalqın da nəzərində bir məzlum şairə, bir Kefli İskəndər, yəni içkili halda ola, məst ola ola həqiqəti deyən bir şairə sevgisi var idi. Bu fitrətdən gəlirdi. Vahiddə də o obraz var idi. Və yox, Sovet... burada bir həssas məqam var. Kefli İskəndər xalqı aşağılayırdı, xalqı bəyənmirdi. Amma Vahidin heç bir beytində, heç bir misrasında xalqı aşağılamaq yoxdur. Yox, əslində Kefli İskəndər xalqı aşağılamırdı. Kefli İskəndər... Bax, Kefli İskəndər bir ziyalı obraz idi.
ziyalı obrazı idi və bu cəhaləti pis deyildi. Bu cəhaləti günahkarı... Yox, inadamışsınız. Kefli İskəndər Azərbaycan ziyalılarının ümumiləşmiş obrazı ola bilməz. Yox, pasiv... Kefli İskəndər ümumiləşdirilmiş obrazdan söhbət getmir. Mən deyirəm ki, Kefli İskəndər ziyalı obrazı idi. O oxumuşdu axı. Oxumuş bir adamın obrazını yaratmışdı. Başa düşməmişdi amma. Başa düşmüşdü, əksinə. İçki butulkasına sarılmışdı. Xalqın nə xeyri vardı? Heç öz bacısının əlindən tuta bilmədi, xeyir eləyə bilmədi. Amma Vahid xəlqin əlindən tuturdu. Vahid niyə görə sevildi məsələsi var? Niyə görə siz deyirsiniz, o Füzuli, Seyid Əzim, Sabir. Mən öz yanaşımam var, mən bunu biraz fərqli şəkildə baxıram. Əslində o zəncirdə başqa şairlər vardı, o irtibat zənciri ki var idi. O üç dildən ibarət deyildi. Əgər biz Füzulini də gətirirsə, bura coğrafi məkan baxımından Füzuli əgər İraqda doğulub, yaşayıb, yaratmışsa, onda biz bura Şəhriyar da əlavə eləyə bilərik. Söhbət təkcə qəzəldən getmir ki, Şəhriyar məsələn fars dilli ədəbiyyatın böyük qəzəl şairi kimi tanır, amma türk dilli ədəbiyyatda Heydər Baba kimi belə deyim də o səhl-i mümtənə şeirlərlə tanınır da. Onda Şəhriyarı da əlavə eləmək lazımdır axı bura. Niyə əlavə? Bəs Hüseyn Cavidə niyə əlavə eləmirik bura? Hüseyn Cavidə öz dövrünü. Məsələ burasındadır ki, qəzəl ustadlarından danışır. Yox, klassik ədəbiyyatdan danışır, klassik ədəbiyyatdan. Bax, üzr istəyirəm. Bax, sizin verilişin adı realizmdir da. Vahid sosrealizmin işinə yarayırdı həm də. Yəni, bunu bayaq qeyd elədim ki, danmaq olmaz Vahidin böyülüyün, təbin, ondan sonra xəlqliyin, xəlqin arasında olmasın, hörmətin, sevilməsin. Bunları hamısı öz yerindədir, yəni bunlar amma həm də sosrealizmin işinə yarayırdı. Və qəzəlin sadələşdirilməsi məsələsi. Qəzəlin sadələşdirilməsi deyəndə, ümumiyyətlə, klassik o irfan ədəbiyyatından gələn ənənələrin Vahid qəzəlində başqa bir şəkil almasının özü bir növ həmin ənənələrin davamı deyil, yeni bir şəkilə keçməsidir əslində. Və burada təkcə Vahiddən asılı olan bir məsələ deyildi. Firdu müəllim, siz o, məsələn, yaxşı bilərsiniz o həmin dövrü. Oktyabr inqilabından sonra, belə deyək də, bir proletar ədəbiyyatının yaranması sifarişi var idi. Yəni, bu mənada deyirəm, sosrealizmin işinə yaradı Vahid. Ona görə, məsələn, qəliz ibarələrdən çəkinərək, ərəb-fars tərkibli izafət birləşmələrindən çəkinərək, sadə bir qəzəl yazdı və davam elədi və buna görə 43-cü ildə Vahidin Əməkdar İncəsənət xadimi almasının səbəbi nə idi? Məsələn, Vahid əgər deyirlər ki, bu rəsmi çevrilərə yaxın deyildi, bu sonraki dövrlərdə, bu repressiya dövrlərində biraz yox. Amma bunun səbəbi, məsələn, Hitlerə yazdığı o məşhur şiir, ondan sonra sosialist həyatın tərənnüm eləyən şiirləri ilə eyni zamanda Vahid həm də bir proletar şair idi. Məsələn, Əli Ağa Vahid heç bir ali məktəb qutarmayıb. Hələ bir balaca dini məktəb qutarıb, amma Şairlər Məclisində olub və Şairlər Məclisində də ağla söhbətlərə çox qulaq asıb deyə çox belə müdrikcəsinə söz deməyi bacarıb. Məsələn, fərz eləyək ki, 24-cü ildə Bakıya Yesenin gələn vaxtı, onu aldatdılar da, o Leylinə məktub yazmışdı. Leylindəki o vaxtı canının hayında idi, yəni ağlı başında döyürdü Leylinin. Yemək istəyən danışa da bilmirdi. 22-ci ildən sonra bir kəlmə də danışa bilməyib, ancaq yazıb. Deyəndə su istəyirdi, deyəndə demək. Yemək istəyirdi. Demək, Leylinə məktub yazıb, Yesenin ki, bəs mən istəyirəm İrana gedim, oxuyuram şeirləri, xoşuma gəlir. Təbii ki, Leylin ona nə yazacaq ki, məktubu göndərirlər Cagin üstünə, Bakıya ki, Sazdat edilini o, İranski illüziyu. Onun üçün bir İran məkanı, xəyali məkan yaradın. Onları gətirirlər bunu Mərdəkana, deməli, Bakı şairlərini, Məcməyi Şüşəranın şairlərini götürürlər, bunlar üçün təzə bir paltar tikdirirlər, hamısı eyni paltar. Əyləşirlər, bu da gəlir, Yesenin də gəlir, bunlarla tanış olur. O cümlədən də Vahidi də, Vahid üçün də paltar tikirlər. Bu da söhbət edir hamıyla, kərkürt bilirlər də Bakı şairləri, Rutcanı bilir. Amma Vahid biraz daha yaxşı bilirdi Rutcanı. Hökumət adamlarına deyir ki, mən istəyirəm bir dənə bu Vahid qalsın burada, bu birilər qocalar geçsin. Deməli, Vahidlə uzun müddət bu bir otaqda qalıb, yiyib içib söhbət ediblər, şeirləşiblər. Bir beyt Vahiddən yadigar qalıb,
Onu mənə rəhmətli Ələkbər Şahid danışıb. Ələkbər Şahid uzun müddət Vahidlə dostluq edirdim. Mən də Ələkbər Şahidlə dostluq edirdim. O mənə danışdı ki, demək, Yeseyninlə deyir, oturmuşu 3 gündür yiyib içirik də. 3 gündən sonra deyir, mən araq açmaq istəyirəm. Əlini qoydu şüşənin üstünə, dedi ki, Vahid, Sperva poeziya, potom pey vodku. Mən də qayıtdım ki, Sperva lübir jinu, potom sosedku. Bunun deyəndə de... Sözə qətiyyən amadı. O dəqiqəyə, o dəqiqə. Anında. Və bu da meyxana sənəti. Meyxana sənətindən birbaşa bağlılıqdır. Əvəz bəy, Vahidin meyxaniya təsiri. Bizim bəzi şünaslarımız var, o papadan daha çox katolik olmaq istəyənlər. Deyirlər ki, Vahid meyxana deməyib, meyxaniyə pis baxıb, filan bəs məkan. Vahid öz müsahibəsində var da internet resurslarında. Deyir, mən hamıdan yaxşı meyxana deyirəm, saatlarla da meyxana demişəm, indi də deyirəm, deyəcəyim də. Yəni, meyxaniyə olan şəxsi münasibətlərini, bu özünü bəyənmiş həmin o kefli İskəndərlər, Vahidə yapışdırırlar ki, bu meyxananı bəyənməyib. Qətiyyən elə deyil, meyxananı çox sevib. Sevib əlbəttə ki, bəli, yəni meyxana yaradılmaq. Bugünkü meyxanamıza Vahidin təsiri nə dərəcədədir? Yəni bunu heç əslində müzakirəyə ehtiyacı yoxdur. Yəni bugünkü meyxana məktəbi deyək, meyxana məktəb yox, ənənəsi deyək. Elə Vahiddən gəlir, düz Vahiddən qabaq var idi, Atopa idi, sonra meyxanlar var idi. Amma yəni Vahidin meyxanəyə olan təsiri, yəni bu nə deyim, bu müzakirə olunması bir məsələ deyil. Hətta yəni onu bir rəsmi çevrələrdə də məsələn Bağırov, Mirzəfər Bağırov hətta özü də meyxanadan xoşlandığına görə, yəni Vahidi həm də bu baxımdan qorumuşdu da, bilirsiniz. O bir erməni köməkçi Mikayan olur deyəsən, gətirir siyahını qoyur Mirzəfər Bağırovun qabağına, baxır-baxır ona buna bir gəlir Vahidə çatır, deyir bəs bu niyə? Sanırım deyir ki, yoldaş Bağırov, bəs o Sovet quruluşunu, Vahidin bir beyti var, üzr istəyirəm ifadəm, onu deyəcəm, deyir, tutalım əsrimizin Həzrəti İsası mənəm, bu soxa-soxdan necə möcüzə icad edeyim. Deyir ki, bəs bu Sovet quruluşunu soxa-sox adlandırır. O deyir ki, sən nə danışsan, bu Sovet dövləti gəlindən sonra bu ayağına qaloş alıb gedib, yəni üstündən bir dənə xət çəkir, Vahid beləcə qalır orada. Meyxana və qəzəl, bunlar bir-birinə sırf bağlıdır. Ümumiyyətlə, meyxana sonradan bir termin kimi formalaşdı. Bu, biz xərabət əhliyik, meyxanələrdən çıxmışıq deyəndə. Badələr nuş etmişik. Hə, peymanələrdən çıxmışıq. Dalğası da qəribədir. Vahid, Vahid ümumiyyətlə, irfanı istilahlara bələd adam idi. Deyirlər, Vahidin savadı yoxdur. Mən bunu, nə mənələdim, bax, Fridun müəllimdə çox gözəl qeyd elədi. O məclisdəki o insanlar, o şairlər ki, vardı, o ustadlar vardı, elə onun özü məktəb idi. Hələ Mollaxana adını qoyduğumuz mədrəsələr ki var, onun 2 ili bizim bugünkü universitetlərimizin 10 ilinə bərabərdir, bəlkə də çox idi. Həqiqətən elə idi. Yəni orada Quran öyrədəndən sonra klasik ədəbiyyatın məsələn, Hafiz kimi, Sədi kimi, Nizami kimi böyük şairlərin, beytlərin, qəzəllərin əzbərlətdirirdilər. Yəni oradan gəlir birbaşa, hələ uşaq yaşlarının bu təlqin olunurdu orada. Necə Vahid savadsız ola bilər? Vahidin dilinin sadə olması, Vahidin elə klasik ədəbiyyatın incəliklərinə bələd olması idi. Bax, şeir elməri içərisində, məsələn, fəsahət deyilən bir şey var orada. Fəsahətdə şeir qüsurları sadalanır orada. Şeirin 6 qüsuru var ki, onlardan biri olarsa, şeir artıq pozulur, şeirin daxili strukturu pozulur. Onlardan biri tənafürül hürufdur, biri tənafürül kəlimətdir. Əsas bunlardır, söz quruluşları, hərf quruluşları. Məsələn, elə hərflər, elə sözlər var ki, onları ard-arda qoyandı. Məsələn, belə dedi, Lord nə deyir? Samitlər yan-yana düşür, dil pozulur, dilin fəsahəti pozulur. Vahid bu incələri çox gözəl bilirdi, o məclislərdə müzakirə olunurdu. O dərindən də öyrənmişdi və ona görə də onun dili çox rəvan idi. Məsələn, bu ərzin incələrin bilən şairlər bilər bunu. Açıq heca, qapalı heca deyilən bir şey var. Hansı sözdən sonra açıq hecalı söz qoysan, dil daha rəvan olar. Yəni, bu kimi incəliləri Vahid çox gözəl bilirdi və oradan da o dediyim kimi bir tərəfdən o sosial sifariş yox, yəni belə deyil, rəsmi sifariş demək olarmı ona, yəni 20-ci ildən sonra o dilin sadələşdirilməsi, digər tərəfdən də özündən əvvəl Molla Nəsrəddinçi şairlərin, əsasən də Mirzə Ələkbər Sabirin yaradıcılığının, rəvan dilinin Vahidə böyük təsir olmuşdu. O meyxanadan danışanda Nizami Gəncəvi
Özü deyir ki, Leyli Məcnuna deyir ki, mən özüm bədihə demişəm. Bəli. 18-ci yüzilliyə qədər bədihə deyiblər. 18-ci yüzillikdən sonra ona meyxanə deyiblər. O, janra deyiblər. Yəni, bədahətən hazır cavab şəkildə hansı bir qafiyə qoyulursa ona, onun davamı gəlirsə, o yaranan şeir bədihə və meyxana. Eyni söz. Əsasən, hər yerdən yığışdırıldı, gəldi, qaldı ancaq Abşeronda. Bakı mühitində qaldı. Başqa yerlərdə meyxana olmadı. Məsələn, başqa türk xalqlarında meyxana yoxdu. Vahiddə belə şey də olub, öz müsahibəsində deyir ki bunu. Görürdüm, məsələn, pulum azalıb, gedirdim bir məclisə, şiir deyirdim, satırdım. 10 manat alırdım, gedirdim, oturub. Komünist qəzeti. Və sonra deyirəm, həmin adam pul mənim olurdu, şiir onun. Aparıb çap elətdirirdi. Gör, nə qədər elə yayılmış şiirlər var Vahidin. Komünist qəzeti o vaxt indiki Axundov bağının yanında idi. Ordubadi ilə Cəfər Cabbarlı orada işləyirdilər. Bəli, bəli. Deməli, işdən çıxıblar, görürlər ki, Vahid oradadır. Ordubadi də Vahidə yetim deyirdi. Cəfər Cabbarlının yanına çox gedib ondan pul almağa. Özə qanarar alan günüdür. Cimimizdə də deyir, pul çoxdur. Daha doğrusu, bunlar qanarar alıblar. Ordubadi də, Cəfər də. Vahiddən soruşur ki, Ordubadi ki, ay yetim, necəsən? Daha yetimin günü necə olar? Özün deyirsən də yetim. Yetim kimi yəni. Qayıdır deyir ki, yaxşı, onda gəl, belə danışaq. Bir misranı mən deyəcəm, bir misranı Cəfər deyəcək. Qalan bir beyti düzəldə bilsən, biz sənə pul verəcəyik. Ordubadi qayıdır deyir ki, zalimin dövri firavanından Allah saxlasın. Cəfər də deyir ki, məzlumun da ah əfqanından Allah saxlasın. Beyt qutardı da, mövzu da qutardı. Davamı yoxdur bunun. Zalim var, məzlum var. Da, bunun davamı yoxdur axı. Vahidin gör nə qədər incə təbi var ki, nə qədər iti şuuru var ki, mövzu da düzəltdi. Deyir, qoy ədud hər nə bilir etsin, göstərsin zülmünü. Xaliqi həqqin də divanından Allah saxlasın. Gözəl bağlantıdır ha. Ya, onlardan sonra son məhkəmə. Yəni, İrfanı çox yaxşı bilir. Mən onu belə incəliyəndə görürəm ki, o irfani məsələlərdə çox ustadır. Və təəssüf ki, bizim vaxtımız onun irfanını araşdırmağa yetmir. Bu irfan barədə də bir-iki kəlmə deyəcəm, amma ondan qabaq o pul məsələsini deyim. Məsələn, Səməd Vurğunla bağlı da. Səməd Vurğun həmişə onu görəndə Vahidin cibinə pul qoyulmuş və adam içində onu deyilmiş ki, borcum var idi Vahidə, onu verdim. Bir də eşitdiyimə görə bir məclisdə Səməd Vurğun deyib ki, Vahidə çağırıb, oturmuş ayağı başda, çağırıb deyib ki, gəl otur mənim yanımda. Gəlib oturandan sonra deyir ki, əsl şair bu deyib, biz heç kimi, yəni belə bir söz deyib ona. Sonra irfan məsələsinə gələndə, Vahid irfan ədəbiyyatına tanış idi. Amma praktiki olaraq irfanı yaşayan şairlər artıq tükənmişdi, qutarmışdı. Bilirsən, bu riyaziyyat məsələsi idi və ömür həsrlənməliydin. Pirin olmalıydı sənin, mürşidin olmalıydı sənin və o həyatı o tətbiq edib özü bir kamil insan yetişdirmə proqramı idi o riyaziyyat. Amma Vahid, məsələn, bir içki içən bir şair, yəni namaz qılmayan bir şair, ibadət eləməyən, yəni bütün bunları götürəndə irfanla birbaşa bağlamaq olmaz. Amma klasik ədəbiyyatı, bəli, irfan ədəbiyyatını gözəl bildiyinə görə o, belə deyək, o sistemdə istər-istəməz o xəttdə Vahiddən gəlib keçirdi, hopmuşdu Vahidə. Özü deyir də, rindanəliyimdən keçmişəm. Bəli, irfanı islahı rindin. Zahiddən fərqlidir. Məsələn, Füzulinin rindi zahid əsərində. Rind nə deməkdir? Zahid nə deməkdir? Zahid əslində, bəli, zöhd əhlidir. Amma klasik ədəbiyyatda bilirsiniz də, zahid çox vaxtı, niyə görə zahid aşağı mənfi mənada işlənir? Əslində, klasik ədəbiyyat, klasik şairlərimiz. Bax, üç mərhələ var. Zahiddir, abiddir, ariflik. Klasik şairlərimizin əksəriyyəti arif olduğuna görə, aşağı məqamda olan zahidlərə həmişə o cür, belə deyək də, tənə ilə, kinayə ilə, istərlə yanaşırmışlar. O baxımdan rind elə bir məqama Seyid Cəfər Səccadinin Fərhəng İslahatı İrfani kitabında qeyd edir ki, rind nə deməkdir? Orada açır onun. Rind bütün masivadan, yəni Allahdan başqa hər şeydən də azaddır, əl çəkmiş, hər şeydən azaddır. Əl çəkmiş, hə, əl çəkmiş və dünyaya bağlılıqların tamamən qırmış. Dünya bağından qırılmaq, bu hələ Vahidin şah beytlərindən də biri budur. Üzü dönsün görüm o ağıya dönmüş çörəyin. Arxasını bütün xalq bilir.
Mənə elə gəlir ki, Firudun müəllim, Əvəz bəy, Vahid bizim yaxınımızdadır deyə biz ona obyektiv qiymət verə bilmirik biz. Şairə gərək həm də uzaqdan baxasan, əsrlərin notayından. Vahidi dillər nəğməsinə çevirən həm də onun ilahi təbiidi. Bəli, o rindi idi, Allahla əlaqəsini kəsməmişdi. Gəlin Vahidə təzədən baxaq, əsrlərin otayından baxırmış kimi. Vahid kimdir? Bütün cavablar yanlışdır, həqiqi olan suallardır. Vahid kimdir sualını özünüzə verin. O ilahi təb sizə göstərəcək kimdir Əliyağa Vahid. Özünüzə yaxşı baxın, elə bizə də.